Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Təhlükəli virus yayılır. Ölüm nisbəti 70%. Dil paratın Hindistan, Kerala əyalətində yüksək ölüm göstəricisi olan ölümcül virusun yayılması qeydə alınıb. Ölkə az xəbər verir ki, bu barədə CNN məlumat yayıb. Ümumilikdə 6 nəfər virusa yoluxub, onlarla təmasda olanların siyahısı 1000-ə yaxındır. 2 nəfər dünyasını dəyişib. Virusun uçan tülkü və sıçanlar tərəfindən ötürüldüyü qeyd edilir. Publika, az insanlar ona meyvələr və xəstə heyvanın tüpürcəyi vasitəsilə yoluxa bilirlər. Virusun ölüm nisbəti təxminən 70%, dir və effektiv müalicəsi yoxdur. Keralada da epidemiyaya görə bütün təhsil müəssisələri artıq bağlanıb.